bulağın daşı duzdu. O bulağın suyu buzdu. O bulaqdan bir qız keçdi. Kim gətirdi? Kim uduzdu? O bulağın yanı yarpız, o suların tamı yarpız. Yarpız ətri vurdu məni. Hanı bulaq? Hanı yarpız? O bulağın suyu baldı. O bulağın dili laldı. Oradan bir qız qaçırdılar. Su sənayi suda qaldı. O bulaqda at suladım, göz elədim, baş buladı. O bulaqdan su dolduran bir gözəllə çıxdı adım. O bulağın dibi lildi, bulana budu neçə ildi. Bir yuxumu ona açdım, obamız da hamı bildi. O bulağın dibi daşdı, yenə dərdim həddən aşdı. O bulağa bir qız gələr, boynu büşük, gözü yaşlı. Şairler qovuşmur ilk sevgisinə. Yollar haçalanır, yollar uzanır. Ay da bu həsrətdən pərişan gəzir. Günəş təhirsindən o tutub yanır. Buludlar kövrəlib gəlir baş-başa, göyləri bir odlu maraq götürür. Qağayı fəryadlı, dəniz çırpınır, dalğalar o qızdan soraq gətirir. Fəsillər başqa cür gəlir elə bil. Gör bahar dəyişib nə halda olur. Payız dolxunur qəriblər kimi, həmişə fikirdə, xəyalda olur. O saçır yayın da nazı, qəmzəsi, gözəllik yandırır torpağı, daşı. Qışda da o soyuq, sirli baxışlar üzünə dikilir hər addım başı. Gözləri sığışmır baxda, vədiyə, təkcə şiirləri baxdına düşür. Nədənsə qızların ən insafsızı elə şairlərin baxdına düşür. Bir təmiz baxışa, xoş təbəssümə, körpə uşaq kimi aldanır onlar. Nə hilə işlədir, nə sir gizlədir, açıqdan açığa odlanır onlar. Şairlər gözəllik cəfakeşləri, sevda yollarında büdürüyür, sapır. Həsrətə bürünmüş bir qız itirib, nəğməyə bürünmüş bir ömür tapır. Həsrətim bənövşə tək boynu bükülü qalar. Qəlbimdə məhəbbətin bir ocaq külü qalar. Çaylar yenə sellənər, sular qovuşar, gedər. Gəncliyi bahar fəslidir, bir gün soğuşar, gedər. Sən məndən şeir istə. Baxışından od düşər, çəməndə lalə yanar. Bu yatmış duyğularım haraylasan oyanar. Paxıllar ağız büzər, dodaqlara söz düşər. Bircə təbəssümündən ürəyimə köz düşər. Sən məndən şeir istə. Hardasa bir qağayı dalğıya həsrət qalıb. Azmış bir quzu səsi çöllərə səda salıb. Könül sirli bir aləm. Anlayıb duya bilsən, ürəyimi üzümdən əgər oxuya bilsən, sən məndən şeir istə. Dağıt qayğılarımı bir mənalı baxışla. Dünyaya sığışmıram, mənə dünya bağışla. Bir çəngə bulut kimi qaralmışam, dolmuşam. Bu şeiri yaza yaza özüm şeir olmuşam. Sən məndən şeir istə. Bənövşə baxışlı, bənövşə gözlü, bənövşə duruşlu çiçəyim mənim. Ay sözü sükutlu, sükutu sözlü, çırpınan, döyünən ürəyim mənim. Bəxtimə yazılan bu nə görüşdü? Burada tarih əli, dost əli gördüm. Baxdım, bir əfsanə yadıma düşdü. Ömrümdə ilk dəfə mələkdə onunda bir şeir, bir nəğmə heykəli gördüm. Ondan bircə misra qoparım dedim. Dedim barmaqlarım içsin notları.
onu ürəyimə köçürüm dedim, onu xəyalımda aparım dedim, baxtında susaydım bari. Dedilər nurlanan aydı bu heykəl, beyaz gecələrin süd ışığında telini üzünə yaydı bu heykəl, o ki var közərdim yaraşığında. Dedilər o heykəl alışa bilir, alovu kiminsə köynəyi olur. Dedilər o heykəl danışa bilir, gecikmiş istəyin, cavabsız eşqin nə yaman acısı göynəyi olur. Bənövşə baxışlı, bənövşə gözlü, bənövşə duruşlu çiçəyim mənim. Ay sözü sükutlu, sükutu sözlü, dolan, doluxsunan ürəyim mənim. İnan da, qorxu da döyür fikrimi, üzümə şəfqətlə baxıb gedirsən. Qəlbimdən süzülən bir duyğu kimi, gözümdən hər yana axıb gedirsən. Gedirsən, ürəyim üstündə qalır. Adını səsləsəm, alışar səsim. Səni istəyənlər artır, çoxalır, mən hansı birinin yolunu kəsim? Görən arasında varmı utancaq, sənli hisslərimi bölüşür onlar. Çoxu bir-birini tanımır ancaq, mənim ürəyimdə görüşür onlar. Gedirsən, arxanca neçə göz baxır, gör neçə arzuda, neçə addıyam. Sevənlər çay kimi kükrüyür, axır, gərək bu çayları keçəm, adlayam. Qarşına ümidlə çıxıram hər gün, bircə söz dilimdən asılı qalır, susuram. Bəlkə də sustuğum üçün səni istəyənlər artır, çoxalır. Onsuz da o doğulu, otsuz yanandı. Fərqinə varsan da yaxşının, pisin, neçə el oğlumu oduna yandır, təkcə birisinin eşqinə isin. Səni sevənlərin əsl mərdini göstər, qardaş kimi sıxım köksümə. Razıyam mən onun bütün dərdini, bütün əzabını yığım köksümə. Şam yanar, pərvanə axşar, gələr. Birinci yanmasam, bil ki yanmaram. Səni məndən artıq sevə bilsələr, heç kəsi özümə rəqib sanmaram.